Qədir Xum hadisəsi İslam tarixində bu ilahi dinin kamilləşdiyi gün kimi yadda qalıb. Bu münasibətlə müsəlmanlar Qədir Xum gününü xüsusi mərasimlərlə yad edirlər. Belə mərasimlərdən biri də Moskvada keçirilib. Diqqətinizi video süjetə cəlb edirəm. Moskva Əhli Beyt Cəmiyyətinin təşkilatçılığı ilə Moskvada Qədir Xum bayramının tədbiri keçirildi. Bayram tədbiri Bakı Kinoteatrının salonunda keçirildi. Tədbirdə ilahi surutları ifa etmək üçün Azərbaycandan Əhli Beyt məddahları təşrif buyurmuşdur. Qədir Xum hadisəsinə həsr olunmuş tədbir böyük izdihamla qeyd olundu. Moskva şəhər və ətraf qəsəbələrdən gəlmiş möminlər İmam Əl-Əleyhissalamın Allahın seçimi ilə vilayətə çatmasının il dönümünü böyük sevinç hissi ilə bir daha qeyd etdilər. Kim sənin tək sinədə hər ləhzə aşurası var, kim sənin tək eşqi var, ehsası var, təqvası var, hansı bir şəxsin evində Həzrəti Zəhrası var. Bayram tədbirində ilk söz Əhli Beyt Cəmiyyətinin sədri Nizami Baloğlanov dedi. Hacı Nizami bu böyük bayram münasibəti ilə bütün müsəlmanları təbrik etdi. Daha sonra Ayətullah Sistaninin Rusiyadakı nümayəndəsi Şeyx Mosili çıxış etdi. Möminləri bu bayram münasibəti ilə təbrik edən Şeyx Mosili, Maidə surəsinin bir neçə ayəsini möminlərə şərh etdi. O dedi ki, məzhəbindən aslı olmayaraq bütün müsəlmanlar bu məktəbdə birləşib cəm olmalı və Peyğəmbərin həqiqi sünnəsinə riayət etməlidirlər. Yalnız Peyğəmbər Əhli Beytinin məktəbində əsil vəhdətə yetişmək olar. Şeyx Mosili öz çıxışında bayramla yanaşı minada baş verən kədərli hadisədən də yan keçmədi. O qeyd etdi ki, bütün İslam ölkələri bu məsələnin dərinliyinə varıb Səud hökumətini mühakimə etməlidir. Mosili İran xalqına, məxsusən də məqam-ı müəzzəm rəhbərə başsağlığı verdi. Rəşid Talubov və Asib Bağırov kimi ruhanilər də məclisdə möminlərin qarşısında çıxış edərək bütün müsəlman aləmini təbrik etdilər. Onlar hər ikisi Qədir Xum gününün mahiyyətindən söhbət açdılar. Daha sonra Azərbaycan Respublikasından təşrif buyurmuş Əhli Beyt məddahları Samir Salam və Zahir Mirzəvi möminlər üçün ilahi mahnılar və şeirlər oxudular. Biz bu günləri dünya müsəlmanların, məxsusən Əhli Beyt tərəfdarlarının bu Əleyhissalamın şad bayramı münasibətilə təbrik edirik və Allahdan arzu edirik ki, dünyada haqq, ədalət qalib çalsın inşallah və İslamın adın batıran ünsürlər məhv olsun inşallah. Yəni, bu bayram elə bir bayramdır ki, İrqindən, dinindən, məzhəbindən, rəngindən, milliyyətindən asılı olmayaraq Həzrət Əlini tanıyan, onun şəxsiyyətini dərk edən insan üçün bugün bayramdır. Bu gözəl bayram münasibəti ilə mən başda İmam Zaman ağa olmaqla bütün İslam dünyasını təbrik edirəm. Və əlbəttə Qədir Xum bayramı günü vilayət bayramı. Bu günü biz vilayət bayramı da adlandıra bilərik. Çünki baş vermiş hadisənin məkanına görə bura Qədir Xum adlanır. Amma mahiyyətinə görə biz bunu imamət və vilayət günü kimi də deyə bilərik. Mən də təbrik edirəm əziz möminləri, müsəlmanları bu gözəl gün münasibəti ilə ki, böyük bayramdır, vilayət günüdür. Allah bütün möminlərin bayramın mübarək eləsin inşallah. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.